Əziz dostlar, vaxtınız xeyir olsun. Xırdalan şəhərində, mərkəzdə yeni bir mənzilimiz çıxıb satışa. Yerləşir Köhnə Bazarın yaxınlığında bu kompleks. Qazla Kopçalı binada yerləşir. Ümumi sahəsi 47 kvadrat metrdən ibarət 2 otağa düzəlmə mənzil. 2 otaq elə düzəlib ki, bütün qapılar dəhlizə açılır. İç-içə heç bir otaq yoxdur. Mənzildə metlaq olan hər bir yer isti döşəmədir. Burada yataq otağı yerləşir. Və sonda gəlin tanış olaq mənzilin qonaq otağı ilə. Burada isə yerləşir qonaq otağı. Təbii ki, deyilən qiymət, yəni 77 min manat qiymət təyin edilir və bu start qiymətdir. Endirim nəzərdə tutulub. Bina 14 mərtəbədən də 14 mərtəbədən ibarətdir. Mənzil 14-cü mərtəbədə yerləşir. Liftlər bu mərtəbəyə qədər qalxır. Ətraflı kanalımıza abunə olub bizi Instagram, TikTok səhifələrimizdə izləyə bilərsiniz. Bu gün də bu qədər. Təşəkkürlər, sağ olun.